Ənənə boxçası Barselonada bu dəfə verilişimizin ikinci hissəsinə başlayacaq. Barselonaya gələsiz, Manjuik dağına qalxmayasız, bax bu günah olar. Antonio Gaudí şəhərin memarlığında böyük əhəmiyyəti olan bir memar idi. Ölümündən sonra isə qərar verirlər ki, Barselonada olan bütün taksilər qara və sarı olacaq. Dünya şöhrətli Barselona futbol klubunun ev sahibliyi etdiyi möhtəşəm stadiondayıq. Bu kilsə bir sütun üzərində dayanıb ki, hansı ki o sütun açar adlanıb. Təsəvvür eləyin ki, o açara bir şey olsa, bu boyda tarixi yer uça bilər.